Salam değerli əziz izləyicilərimiz. Bu günlər Binə mərkəzdə sizin üçün çox təcili olaraq qiymətlər endi dostlar. Təcili satıldığı üçün qiymətlər enibdir. Sizdən xahiş edirəm videomuzu sonacan izləyin ki, evimizin təqdimatını tam ətraflı biləsiniz dostlar. Evimiz 5 otaqlıdır, paket qubçadır. Torpağın da evin də qubçası var. 1 ilə 2-nin arası beton monolitdir. Bütün sayğaclarımız da mövcuddur. Qazı, işığı, suyu dostlar. Damafonuna kimi hər bir şey var dəyərli izləyicilərimiz. Evimiz inşaat mağazasının tam yanındadır. Asfalt yolunun üstündədir dostlar. Asfaltdan evə 10 metr məsafədə 5 otaqlı evdir. İpoteka yararlıdır. Bilirsiniz də yəni qiymətlər fərqli çəkilmişdir. İndi bugünkü gündə elə bir gözəl endirim olunub ki, yəni yenə də gəlsəniz, yenə də endirimi var dəyərli izləyicilərimiz. Bu həyətdəki olan belə bir ayaq yolusudur və içəridə kombisidir, motor hidrofonudur. Tam sağlam şəkildə tikilmiş evdir dəyərli dostlar. Həyətinə də ki, dəyərli izləyicilərimiz, yəni arxa-arxaya iki maşın rahat daxil olunur həyətinə. Bu hissəsinə də daxil olmaq olur. Keçid var. Evimiz koridor proyektli evdir. İstipoldur dəyərli dostlar. Sağ tərəfdə bizim belə bir geniş mətbəximizdir. Burada bizim belə bir gözəl qonaq otağımızdır dəyərli dostlar. Aşağı mərtəbədə sanitar və sanuzerimiz ayrı-ayrılıqdadır. Bu da bizim ayaq yolumuzdur. Və qalxaq ikinci mərtəbəyə dəyərli izləyicilərimiz. Dəyərli izləyicilərimiz, evimizin qiyməti ilk olaraq nə olduğunu deyəcəm. Yəni təbii ki, çoxsunuz da bilirsiniz. Yuxarı mərtəbədə belə bir yataq otağımız. Bu bizim ikinci yataq otağımızdır. Burada bizim üçüncü yataq otağımız. Və burada desk otaq, uşaq otağımız dostlar. Burada da bizim sanitar və sanuzelimiz. Dəyərli dostlar, evimizin qiyməti 199 min manata deyilir. Çox təcili satılır. İlk olaraq bilirsiniz də, yəni evin qiyməti ilk olaraq 225 ilə çıxmışdı. Bugünkü gündə 199 minə inşallah yenə də gəlinizdə real alıcı ilə danışıb razılaşmaq olacaq. Allah alanı satanda xeyir versin. Sağ olun, var olun.